Salamdasa, hoş gördük hər birinizi. Bugünlərim bacımın oğlu əsgərlikdən gəlib. Onun üçün şadlıq edirik. Allah bütün əsgər balalarını qorusun. Sayılmaz mı? Soyacaq. Ay sen duzda mı hələ sayaq? Çünkü meclisimiz için menüde bastırma da var, Azerbaycan bastırması. Bunu xarici devletlerde marinerovka deyirlər, marinerovat edirlər. Bugün biz bu bastırmanı körpə dana ətindən bastırma edəcəyik ve bunu marinerovat elədiyimiz ərvalar deyirəm, duz, dal, kəkli yodusu, qara istiyor, semişka yağı veya kardal yağı, zeytun yağı da vura bilərsiniz, ama zeytun yağı biraz tamsız olduğuna göre biz qaradalı yağına istifadə edirik. Ətləri bu formada doğruyuruq, bastırmanın əti, yəni biz yasta olmalıdır. Öncə qazanın dibinə kəkli yoğurdunu ovub tökürük. Biraz duz səpirik altına. Çok az miqdarda istiyot səpirik. Eğer azı sevirsinizsə de istiyotu artıra bilərsiniz. Dərhal altına yağ tökürük.
Aslında bastırmaya yağ vurulmur. Ama ben məsləhət görərdim ki, yağını da yoxlayasınız. Çünkü biz bunu yoxlamışıq. Əti çox dadlı ve yumuşak eləyir. Ve cərgiyle düzülür. Bir cərgiyə belə düzəndən sonra yenə üzərinə yağ hərləyirik. Elə tökürük yağı, hər əti üstünə azaz düşür. Ve yeniden önce duz səpirik. Çok az miqdarda yine istiyot səpirik. Ve kəkik yotu səpirik. Bu formada ardıcılığı devam edir. Çekek. Aşdan, kebaptan başka bütün yemeklerimiz hazırdı. Akşamdan düzeldirik. Ay sağ ol.
Bir açtım. Kebaptan başka bütün yemeklerimiz hazırdı. Sabaha yemeğimiz işimiz hasan olsun diye süremizi düzeldirik. Üstü bağlı olduğu için. Ne yaşantı kaldı? Yoksa 3 kaldı, 4 kaldı. Silmedim onu. Muzun. Mavi görün mayma stekanları. Değerli dostlar, gece saat artık sehere yakın 4'tü. Tam işimizi kurtardık. 4-5 saat geçtikten sonra bastırmanın üzerine soğan döküp karıştırırız. Bugünkü işimizi artık sonlandırdık. Sabah devam edeceğiz. Dar olmasa da olur. Sonra da böyle bilir. Nereden bilir? Bak böyle. Şey, kumuk şimdi bazı var. Nereden güzeldi? Burada. Edeyim tefan tavanı ver. Thank you.
Ehtiyatlı ol. Sen hemen kapsın. Sen bana tapşırsan. Neden mahçı evi? Bunu streç üstüne yüngülvari bolsun streç. Streç ediyorsun. He, abi gel bu var streçte. Thank you.
Nereye? Bu benzin de o. Anne, çan iki buraya ettiniz. Mənim əzizlərim, bu ildə gəlmişik, deməli saraydayıq, gözəl bir yerdəyik. Əsgər balamız, əsgərlikdən gəlib, nənəsinə əl ayağa düşüb evlə. Çox sağ olun, siz də xoş gəlirsiniz. Allah kömək olsun. Mətbəx resepləri çəkir. Siz də xoş gəlibsiniz. Həmişə belə xeyir işlərdə. Hamının balası sağ kesin, salamat dönsün. Bütün əsgərlərimizi öpürük. Salamat gəlsinlər. Amin ya Allah. Qəzərimizə can sağlığı, şəhidlərimizə rəhmət diləyirik. Amin ya Allah. Allah sizləri də var eləsin. Sağ ol. O gün olsun ki, bu nənənin hoşuna baxın. Görün, nə gözəl bir plov dəmləyib. Yaxşı. Dostu, hamısını giyinib bərabər edin. Ay, yaxşı da var. İndi törtü gidin, lan. O, imin ora düşdü də. Hər yerini törtü. Bəsən, bəsən, ona bəsdir. Baxın, qara. Sabi, buna da güzək. Hə, düz, heç nə olmaz. Heç nə olmaz. Yox, heç nə olmaz, özü yanında gəlir. Stolu bura qoyaq, tamam. Lazım değil. Telefonda var abi, değil mi? Sen tanıyorsun. İnsan çok iyi. Koyun aslında neyse. Ödürsün böyle şeyler. Şuna nasıl yaşadı? Ay sanırım, tamam. Bunu buyurdu, yaşadı, buyurdu. Mehmet ne güzel yaşadı. Çiğler var. Çiğler var. Mənim əzizlərim, Allah kömək olsun, Allah xeyri versin, anası da gəlsin, zəhmət olmasa, ülliyə ana, bəh-bəh, ana hamıdan çox sevinir, əlbəttə ata da çox sevinir, atanın, ananın arzusudur, bax, evladını həmişə belə xoşbəxt görmək. Pərvin, xoş gəlmişsən. Şəxsən mən bir müğənni kimi, bir azərbaycanlı kimi çox sevindim. Bax, bugün sənin məclisimə mən özüm gəldim şəxsən. Oh,
Baba buradadır. Baba hamadan çok sevindi. Ablamamız çağırsan gelsin. Herkese yeterdi. Müzikten bile uşaklar olduğundan atlandı. Ülkümüz bizi. Olsun Allah. Canına can sağlarız. Kimine bahardır, kimine kıştır. Vallahi kız özgü uçarı göçer kuştur. Atanın yurdunda çıraktır olur. Ezelden bağlayan o temiz ada, vurgun ama mertliğe o temiz ada. Mən oldum olmadım koca dünyada. Bak adımı getiren soraktır olur. Allah bütün əsgər balalarınızı var eləsin. Allah xatabalıdan korusun ve sizin kimi böyle aksakal, müdrik insanları da kölgesi onların üstünde eysi eləməsin. Gözler. Gözünüz aydın olsun, ay Mine nenesi. Mübarek olsun, hoş geldin benim balam. Ey nenenin bir şey miydi gelsin bir nene. Ey nene, nene, nene. Ay Mine. Hep bir tane hala var da cemzimi hala var. Ver. Halalar hamadan çok sevinirdi bugün. Gelsin bir videoya da düştüm bir halası. Bir çekilişe de düşsün inşallah. YouTube kanalı Mətbəx Resimleri. Elə mi? Allah var eləsin. Çekiliş oradandır da elə mi? YouTube kanalı Mətbəx Resimleri. Allah var eləsin. Mətbəx Resimleri için nene orada pulov pişirirdi. Onu mən səndən qabaq çekmiş. Yoksa siz de çekirdiniz. Ha. Binel Hanım, hoş gelmişsiniz. Allah canınızı sağ olasın. Həmişə, bax, üzünüz həmişə belə gülsün. Mən bilirəm ki, bu il sizin sevincinizin həddi, hüdudu yoxdur. Çünki bacınızın igid balası bugün əskərlikdən gəlib. Siz də bugün çox sevinirsiniz. Bax, nə arzu edirsiniz? Tərminin gəlişinə, yox sizin adınızla yox, mən burada elə deyil, bax çəkiliş var, buyur, xala kimi sözünüzü deyin, buyurun. Hər kəs hoş gəlin, bacımın Leznəbin gözü aydınlasın, şükür sağ salamak gəlin, Allah bütün əsgər balalarını olsun, Allah qarasının yanına sağ salamat gəlsin inşallah. Xalan niyə alqışlanırlar, valla, bir qəşən qəşən xalanı alqışlayar.
nəməri gəldi. Gözəl bir mahnılar sizə. Amma hamını dəvət edir. Qohumlar, ay qohumlar. Buyurun, gəlin. Dostun, qohum qohumun köməyinə gələn sizin kimi qohumlar, dostlar görün var olsun. Thank you.
Bu yüzden de hoş geldiniz. Allah hoş geldiniz. Yer bu yüzden de, bu yüzden de. Kenan sevincinden gülür, sevincinden. Madem Yeah.
Güzel balamız burada. Sinsan Tepe, İfa İlmeci. Hem açaydı da Allah'ım Allah. Sen diyemez ha? Sen dilin... Sağ ol.